Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Əmzadə və verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevdir. Əli bəy ilə ölkə gündəmini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Əli bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Yaxşı, şükür, yaxşı olasınız. Əli bəy, ölkə gündəmi belə deyək, sözün əsl mənasında alışıb yanır. Amma ilk sualımı istəyərdim, bu parlament seçkiləri ilə bağlı verimsizsə, müxalifət cəmiyyəsində artıq, belə deyim, qarşı durmalar baş verir bu parlament seçkiləri ilə bağlı. Bəziləri baykot istəyir, bəziləri deyir ki, iştirak etmək vacibdir. Və bu hətta sosial şəbəkələrdə qarşı durmaya belə gətirib çıxarıb. Belə bir sual var. Müxalifət arasında bu qarşı durma hakimiyyətə sərf edirmi? Təbii ki, bu hakimiyyətin marağına xidmət edir ilk növbədə. Çünki hakimiyyətin ən ciddi argumentlərindən biri müxalifətlə danışmağa qeyri-mümkünlüyüdür. Çünki onlar heç bir məsələdə, hətta öz aralarında belə razılığa gələ bilmirlər kimi bir tezislər var. Bunu da daim vurğulayırlar. Amma mən hesab eləyirəm ki, müxalifət daxilində partiyalar arasında belə prinsipial məsələlərə, parlament seçkisidir, kütləvi tədbirlərə münasibətdir, ümumiyyətcə hakimiyyətlə mübarizə taktikasının düyün nöqtələridir. Ona dair məsələlərdə çox fundamental fikir ayrılığı var. Bunu da bir faciə kimi qəbul etmək lazım deyil. Çünki tali yüklü məsələlərdə müxtəlif siyasi partiyaların, siyasi liderlərin baxışlarında fundamental fərqlərin olması təbii qarşılanmalıdır. Bax, bu günləri Britaniyada parlament seçkiləri yeri gəlmişə, növbədən kənar parlament seçkiləri yekunlaşmaq üzrədir, təbliğat kampaniyası bitir. Orada Brexitlə bağlı məsələdə çox ciddi cəmiyyətdə ikiyə bölünmə var. Partiyalar arasında çox ciddi mükalimələr gedir. Müxalifət qüvvələri hətta öz aralarında bu məsələyə fərqli münasibətlər bildirirlər. Nə bilim, Nigel Farage mövqeyi bir cürədir, Corbynin mövqeyi başqa cürədir. Bilirsiniz ki, baş nazirin mövqeyi tamamilə fərqlidir, Brexit tərəfdarıdır. Bu cəmiyyətdə bütün ölkələrdə, bütün millətlərin qurduğu siyasi təşkilatların arasındakı münasibətlər bu cürdür. Siz Avropa dövlətlərinin bilirsiniz ki, uzun illər, 20 ildən artıq, bəlkə də biraz da çox, 30 ildən artıq xristiyan demokratları ilə xristiyan sosialistləri Almaniyada daim ittifaqda hökumət qurublar. İndi Angela Merkelin kanslerliyinin son dövrünə yaxın artıq bilirsiniz ki, xristiyan sosialistlər ittifaqı bu tandemdən çıxmaq iddiasını bildirib bir sıra məsələlərə münasibətinə görə. Bu, normal bir şeydir, bunu normal qəbul eləmək lazımdır. Misal üçün, bugün Azərbaycanda bir qisim partiyalar hesab edir ki, seçkilərə getmək lazımdır. Bu, onların müstəsna suveren hüquqlarıdır. Onlar hesab edirlər ki, bu seçkilərdə iştirak edərək öz marallarını təmin edə bilirlər. Kimsə hesab edirsə ki, bu seçkilərə getmək hakimiyyətin dəyirmanına su tökməkdir. Onlar da müəyyən mənada haqlıdırlar, çünki bu vaxta qədər olan siyasi təcrübədən çıxış edirlər. Bu da onların suveren haqlarıdır, bunlar da hesab eləyə bilərlər, hüquqları var, bu hüquqları da tanımaq lazımdır. Burada bir-birinə girmək, bir-birini aşağılamaq, burada cəmiyyəti ruhdan salmaq kimi nəticəyə gətirib çıxaran polemikalara yol açmaq yanlışdır mənim fikrimcə. Hardan doğur bu? Azərbaycan iqtidarında bir monopoli olduğu qədər, Azərbaycan müxalifətində daxilində uzun illərdir monopolistlər formalaşıblar. Onlar hesab eləyirlər ki, Azərbaycanda siyasi proseslərə ancaq onlar xətt qoya bilərlər, onlar mövqə bildirə bilərlər. Onlar fikir monopolisti və ən ədalətli olardı, ən haqlı olardı. Onlar da hakimiyyət kimi cəmiyyəti dialektikada qavramırlar. Anlamalıdırlar ki, nəsil dəyişib. Ölkədə yeni tamamilə fərqli baxışlara malik olan, fərqli paradigmalarla yaşayan, həyat prinsipləri mövcud olan, dəyərləri fərqli olan bəzi hallarda hətta nəsil formalaşmağa başlayıb. Nəinki qruplar, nəinki partiyalar. Bunu qəbul eləmək lazımdır və o tərəflərin də haqqını
qəbul etmək lazımdır ki, onlar da hesab eləyirlər ki, belə ola bilər, onların haqqıdır. Sadəcə olaraq burada oynanılan oyunlara qarşı məsələdə bir qədər hamı mövqeyə aydın olmalıdır. Burada heç kəs aşırı şəkildə seçkilərə həvəslənməməlidir. Heç kəs bu aşırı şəkildə seçkilərin nəticəli olacağını cəmiyyətə qəbul etdirməyə cəhd etməməlidir. Heç kəs də vəziyyətin ümidsiz olduğunu cəmiyyətə inandırmamalıdır ki, qeyri-mümkündür vəziyyəti düzəltmək. Yəni, bu monopolist düşüncədən imtina etmək lazımdır. Hamının haqqı var ki, seçkidə iştirak eləsin, bu haqqı tanımaq lazımdır. Sadəcə olaraq biz izləməliyik hakimiyyətin bu seçkilərlə bağlı niyyəti cəmiyyəti növbəti dəfə aldatmaqdırsa, həmin prosesdə iştirak etmək olmaz, həmin mövqələri bildirmək olmaz. Lakin, haradasa bir işıq ucu varsa, ölkədə nəyinsə dinc yolla dəyişməsi, seçki yolu ilə müsbətə doğru istiqamətləndirilməsi mümkündürsə, mən hesab edirəm ki, müxalifət qüvvələri orada gücünü sınamalıdır və töhfəsini verməlidir, mövqeyini ortaya qoymalıdır. Cəmiyyətin bu yolla hakimiyyəti dəyişmək istəyən çox ciddi təbəqəsi var. O təbəqənin qarşısına, önünə çıxmaq bacarmalıdır. Məsəl üçün, mən bir tərəfdən də bu məsələdə nədən narahatam? Zamanında, elə bu hakimiyyətin dönəmində, bu komissiyalarla, bu qanunvericiliklə özləri seçkilərə qatılmış, bəzi hallarda hətta haqları tanınmış tərəflər bu günləri bu hakimiyyətlə nəyəsə edilməsi qeyri-mümkünlüyünü ifadə edəndə sual olunur ki, zamanında sən bu hakimiyyət vaxtı qeyri-qanuni yolla hamının da bildiyi şəkildə mandat alıb parlamentdə əyləşəndə, seçkilərdə qeydə alınıb təbliğat aparanda olardı, başqası bu prosesdə öz gücünü sınamaq istəyəndə bu qətiyyən olmaz və yaxud bu satqınlıq kimi dəyərləndirilməlidir. Mən indi ayrı-ayrı nümunələrə inmək istəmirəm, lazım olarsa bunu da ünvanını göstərmək olar. Ancaq zamanında indi onların təbiricə düşür, bu hakimiyyətin legitimləşdirilməsində rol almaq, daha pis sərt ifadələr var, o cür demək istəmirəm. Bu məsələdə siz olanda iştirakçı kimi olardı, başqası bu prosesdə öz qüvvəsini sınayırsa, cəmiyyətə səmimi olaraq mesajlar versə, bu olmaz. Bu mənə elə gəlir ki, bir qədər yanlış mövqeyd. Niyə mən bu cür açıq danışıram? Çünki hələri bugünə, bu ana, mənim nə seçkilərdə iştirak etməyi, nə etməməyi barədə qərarım yoxdur. Biz partiyanın daxilində ötən bazar siyasi şuranın iclasında bu məsələni müzakirə etmişik. 15-ci tarixindən növbəti iclasımız var, bu məclisin iclası da artıq daha geniş tərkibdə olan üst qurumun toplantısı olacaq. Kollegial olaraq biz orada seçkiyə münasibəti müəyyən edəcəyik. Bizim hələlik qərarımız olmadığından mən həm belə, həm də belə olan məsələlərə, yəni iştirak edən tərəfdarları, iştirak etmək tərəfdarları və iştirak etməmək tərəfdarları ilə bağlı məsələyə çox səmimi münasibət ifadə etməyə çalışıram ki, bu mənim heç bir qərarım yoxdur. Ona görə də həm iştirak etmək mümkündür, həm iştirak etməmək mümkündür. Bu məsələ heç bir halda bizim partiya marallarımızdan uyğun deyil. Yəni bu mənim indi ifadə elədim. Bu, mənim şəxsi mövqeyimdir və hesab eləyirəm ki, cəmiyyətdə, xüsusən müxalifət düşərgəsində cəmiyyəti ruhdan salan, dəyişimi istəyən, ölkədə hakimiyyət dəyişikliyi üçün can atan, mübarizə aparan, hər şeyindən keçməyə hazır olan insanları biz ruhdan salmamalıq öz yanlış qərarlarımızdan. Mənim mövqeyim belədir. Əli bəy, seçki mövzusuna toxunduq. Azərbaycanlı milyarder, Rusiyada yaşayan Azərbaycanlı milyarderlər artıq seçki ilə bağlı fikirlərini bildirməyə başladılar və onlardan biri Fərhad Əhmədov bu günlərdə seçki ilə bağlı açıqlama verərək bu ifadələri işlədib. Azərbaycanda real müxalifət yoxdur, bu formal şəkildə mövcud olan müxalifət hakim partiyanın filialıdır və bu müxalifətdən konstruktiv heç nə gözləmək olmaz. Onun bu fikirlərinə və ümumiyyətlə bu daim susqunluq nümayiş etdirən milyarderlərin, Rusiyada yaşayan milyarderlərin seçki öncəsi bu cür açıqlamalar etməsinin səbəbi nədir? Mən hər bir adamın fikir bildirmək, xüsusən vətəni ilə bağlı fikir bildirmək haqqını tanıyıram. Fərhad Əhmədov da Azərbaycan mənşəli iş adamıdır. Və bildiyim qədər də buradakı prosesləri təqib eləyən şəxsdir. Və onun da fikrinə hörmətlə yanaşıram, o mövqeyi bildirə bilər. Ancaq hər hansı bir mövqeyi bildirməmişdən qabaq, insanın o fikri bildirməyə mənəvi haqqının olub-olmamasını dəyərləndirmək lazımdır. Azərbaycanda müxalifətin, hakimiyyətin filialı olmaması üçün Fərhad Əhmədov bu illər ərzində neyinib? Qoy bir barmağını qatdalasın desin ki, Azərbaycanda bu hakimiyyətin normal müxalifət olması səbəbindən mən şəxsən bu işləri görmüşəm
Və yaxud da hakimiyyət filan məsələlərdə haqsızdır, Azərbaycanda normal müxalifət yaranmalıdır kimi addım atmağa cəhd etməli idi, cəsarət göstərməli idi və yeri gələndə indi milyarder olaraq, bəlkə də siyasi şəxs olaraq deyə bilmərəm, öz qatqısını göstərməli idi. Yatıb-yatıb öz şəxsi həyatını yaşayıb birdən-birə Azərbaycandakı müxalifətə bu cür mövqeyi bildirmək, aşağılayıcı mövqeyi bildirmək mənə elə gəlir ki, ciddi adama, siyasi baxımdan ciddi adama yaraşmayan hərəkətdir. Yaraşmayan hərəkətdir. Adam əvvəl öz qatqısını qoyar ortaya, sonra başqasını nədəsə ittiham eləyər. Şəxsən Fərhad Əhmədovun mənim haqqımda sözü deməyə heç bir haqqı yoxdur. Mən heç kəsin filialı deyiləm. Olsa-olsa o özü kiminsə filialıdır. Yadımıza gəlir ki, Azərbaycandakı 13-cü il hadisələrində Kreml məhz bu cürə milyarderlərdən istifadə edirdi Azərbaycandakı siyasi proseslərə müdaxilə etmək üçün. Və o vaxt yaranan milyarderlər klubu, mən Fərhad Əhmədov yadımda deyil, oranın üzvü idi yoxsa yox. Amma hər halda məhz Rusiyada yaşayan Azərbaycan əsilli milyarderlər bu günləri dəyişmə cəhd göstərən hakimiyyət daxili proseslərin qarşısını 13-cü ildə o prosesə müdaxilə etməklə almışdılar. Bunların nə mənə vaxtı var Azərbaycandan danışsınlar? Barmağını qatdalasın, desin ki, mən Azərbaycanda müxalifətin formalaşması üçün bu addımı atmışam. Bu cəsarəti göstərtmişəm. Bu işi görmüşəm. Kimin nə haqqı var burada Azərbaycan müxalifətinə bu cür aşağılayıcı nümayiş, nümunə ifadə etsin? Gəlsin, sübut eləsin ki, mən hakimiyyətin nədəsə filialıyam. Boş-boş danışmaq lazım deyil. Onun pulu da çox ola bilər, təcrübəsi də çox ola bilər, savadı da yaxşı ola bilər. Gəlsin, burada dursun bizim yanımızda, bizi ilə bir yerdə biz elədiklərimizi eləməyə cəhd göstərsin, təşəbbüs göstərsin, ondan sonra nədənsə danışar. İndi Allah rəhmət eləsin, mənim xəbərim var ki, o atasının, mərhum atasının cənazəsi ilə bağlı burada xeyli vəsait xərcləyib, Almaniyada DNK analizi eləyib, DNT analizi eləyib, öz valideynin dəfni ilə bağlı hərəkətlər eləyib, vəsait xərcləyib o məsələyi. Belə mən bildiyim qədər mərhum Bağırovun da cənazəsinin dəfn edilməsi işində onun iştirakı var olub. Mən məsələni dəqiq bilirəm. Necə olur, şəxsi məsələlərinə pul xərcləyirlər? Əgər onda Azərbaycan təəssübü varsa, niyə Azərbaycan müxalifətinin formalaşması üçün, normal fəaliyyət göstərməsi üçün hər hansı bir addım atmır? Mən bu məsələlərdə hərəkət etməmiş adamların bu cür mövqeyi bildirməsini qeyri-səmmilikdən başqa bir şey kimi qiymətləndirmirəm. Ola bilər, hə, indi biz də bilirik ki, Rusiya azad ölkə deyil. İndi Fərhad Əhmədov Forbes siyasında olan adamlardan biridir. Bilirsiniz ki, Putinin hakimiyyəti dövründə Qusinskinin, Berezovskinin və digərlərinin Telman İsmayılovun elə Azərbaycanlılardan söhbət gedirsə, biznesi sıradan çıxarılıb. Fərhad Əhməd Rusiya arasında fəaliyyət göstərirsə, deməli ona Kremlin həsi var. Mən istisna eləmirəm ki, bundan sonra Azərbaycandakı siyasi proseslərə bu kimi adamları gətirməklə Azərbaycandakı hətta müxalifət düşərgəsində özlərinə uyğun Gürcüstan nümunəsi qurumlar, quruluşlar yaratmaq istəyə bilərlər. Gəlsin, hələ bir çıxsın ortaya görək, bu Azərbaycanda siyasi fəaliyyətlə bağlı nələr eləyə bilər? Gəlsin, hələ bir bizi ilə danışmağa bacarsın, örgənsin, sonra nəyəsə iddia eləyər. Azərbaycanda 5-10 manat pulları var, başları gizlənlənib orada. Rusiyada oturub Azərbaycana qiymət vermək asandır. Gəlsin, Azərbaycan müxalifətinin düşdüyü vəziyyətdə mübarizəyə cəhd eləsin, təşəbbüs göstərsin, buradakı sıradan çıxarılmış iş adamlarının vəziyyətinə girsin, görsün ki, burada Azərbaycanda müxalif olub, iş adamı kimi mövcud olmaq mümkündür, özü bilir ki, Rusiyada heç mümkündür bunu etmək. Özü yaxşı bilir onu. Əgər onu Kreml yetişdirib, bura göndərib bu cür idealist sənədlər yazırlarsa, ideoloji sənədlər hazırlayırlarsa, bu Azərbaycan suverenliyinə təhlükə kimi qiymətləndirilməlidir. Uzun müddət Azərbaycanda yaşamır bu şəxs. Heç mən bildiyim qədər Azərbaycan vətəndaşlığı da yoxdur bu adamın. Oturub oradan Azərbaycan müxalifətinə göstəriş verməsinlər, qiymətləndirmə həyata keçirməsinlər. Qollarını çırmalasınlar, vətən üçün zəhmət çəksinlər. Necə ki, öz ailələri üçün əziyyət çəkirlər, öz ailələrinə lazım olan hər şeyi eləyirlər. Ondan sonra ictimai proseslərə, siyasi proseslərə qiymət vermək, mənəvi haqqı qazana bilərlər bunlar. Əli Həsənov vəzifəsindən uzaqlaşdırıldıqdan sonra oğlu Şamxal Xəzər TV-dən kənarlaşdırıldı. Belə deyilirdi ki, onun əlindən biznes imperiyası, fəxr etdiyi biznes imperiyası əlindən alınır.
Bu nə dərəcədə həqiqətə uyğun bir xəbər ola bilər ki, Əli Həsənov hakimiyyətdə təmsil olunmuş Əli Həsənovun biznesin peyrəsi əlindən alınacaq? Bu hakimiyyətin ənənəsi dəsində mən müxalifət partiyasının sədri olaraq partiyamızın mövqeyini ifadə edərək dəfələrlə cəmiyyətə bildirmişəm ki, mülkiyyət forması dəyişdirilən ölkələrdə bir iqtisadi, siyasi formasiyadan digərinə keçən dövlətlərdə ilkin kapitalın qazanılması oğurluq yolundan olur, baş verir. Bütün dünya bunu keçib. Uzun illərdir bizim partiya ölkədə maliyyə amnistiyasının elan olunmasını bəyan edir. İndi bu adını çəkdiyiniz şəxsin nümunəsində mən maliyyə amnistiyasının nəyə görə həyata keçirilməməsinin izahını verəcəm. Görürsünüz ki, Azərbaycan siyasi hakimiyyətində təmsil olunan və böyük vəsaitlərə malik siyasi adamların mübarizəyə qalxdığı və yaxud sıradan çıxarıldığı və yaxud mübarizə iddialarının ortaya çıxdığı vaxtı resurslarının əlindən alınması üçün onların mülkiyyəti dövlət qarantisi altında olmamalıdır. Bu günləri Azərbaycan iqtisadiyyatının inkişafına mane olan qara pullar, indi bundan əvvəl Fərhad Əhmədovdan danışdıq. Görürsünüz, hətta Rusiya nə qədər avtoritar ölkə olur olsun, orada Forbes milyarderləri var. Siyasi hakimiyyətin nəzarətində olan, siyasi hakimiyyətdən siyasi sifarişlər, iqtisadi maliyyə sifarişləri alan tərəflər yenə də orada iqtisadiyyatları, maliyyələri, dövriyyələri, əmlakları şəffafdır. Onlar Forbes siyasında təmsil olunublarsa, deməli onların mülkiyyətləri, onların əmlakları rəsmi əmlakdır. Azərbaycanda bir nəfər də olsun mənə milyarder göstərə bilməzsiniz. Bir nəfər də olsun. Hətta haqqında müxtəlif əfsanələr gəzən, əsatirlər gəzən adamların da belə rəsmi heç nəyləri yox kimidir. Və bu, məhz bu hadisədə əgər həqiqətsə bu deyilə, bir daha göstərir ki, siyasi hakimiyyət məqsəd yönlü surətdə Azərbaycanda uğurlanmış, mənimsəmiş pulların legallaşdırılmasında maraqlı deyil. Bu hadisə göstərir ki, həmin maraq olmamasının səbəbi Azərbaycanda növbəti mərhələdə siyasi mübarizədə böyük pulların, oliqarxiyanın iştirak eləməməsi üçün yaradılan şəraitdir. Düzdür, bu iqtisadiyyatımızı çöktürür. Bu, Azərbaycandan pulların axmasına şərait yaradır. Bu, Azərbaycanda iqtisadiyyata, iş adamlarına təhlükəli mühit formalaşdırır. Azərbaycana investisiyaların gəlməsinin qarşısını alır. Burası belədir, burası aydındır. Əslində, Azərbaycanda iqtisadiyyatı çöküşün səbəbi budur ki, Azərbaycanda pullar Azərbaycanda dövriyə eləmir. Hamısı pulları ölkədən çıxardır. Ölkədə vəsaiti, dövriyə vəsaiti, əmlaki, mülki olan insanlar da özlərini güvənli saymırlar. Nə qədər olmasından asılı olmayaraq o vəsaitin. İndi məlum olur ki, əgər bu həqiqətdirsə, bundan əvvəl də biz görmüşük. Fərhad Əliyevin nümunəsində görmüşük, Əli İnsanovun nümunəsində görmüşük, Beynəlxalq Bankın rəhbərinin nümunəsində görmüşük. Məlum olub ki, hakimiyyətdəkilərin hamısının küllü miqdada vəsaitləri var, söhbət qərar verən adamlardan gedir. Bu əmlaklar rəsmiləşməyib, hamısı oğurluq şəkildədir, çirkli şəkildədir. Və hakimiyyət istənilən vaxt, istənilən adamı qulağından tutub bayra atan kimi onun əmlakına da əl qoyur və onu siyasi, gələcəkdə siyasi perspektivinin qarşısına alır. Çünki hamı bilir ki, böyük siyasi mübarizə böyük pullar tələb eləyir. İndi Fərhad Əhmədov da Dingildədən, Maskadan onun böyük pullarıdır. Bəlkə də siyasi sifariş alıb, mən bir söz deyə bilmərəm. Bu məsələdə Azərbaycan həmişə bax bu cür dayanıqsız olacaq, nə qədər ki bu idarəçilik fəlsəfəsi var. Azərbaycanda oğurluq kapitalın legallaşdırılması lazımdır. Düzdür, bu hakimiyyətin qorunub saxlanmasına fayda verir. Azərbaycan hakimiyyətinin istənilən şəxsini götürüb, kənara qoyub onun pullarını əlindən qapazlayıb, hətta da mənfəət güdülür burada. Bir adamın bir neçə milyard vəsaiti varsa, bu bir neçə milyard vəsait qısa müddət ərzində bir gün içində başqasından alınıb mənimsənilə bilir. Bu da qazancın bir formasıdır da. İstənilən adam başına qapazı vırırsan, alırsan əlindən əmlakı, obyektlərini alırsan, pullarını alırsan, onun da biraz pul bıraxırsan ki, get sakit həyatı yaşa, göndərsən akademiyada işləyir, kafedra müdürü işləyir. Bu da yaxşı üsuldur, amma bu dövlətçilik üçün çox ziyanlı üsuldur. Çünki ölkədə bu dövr eləyən müxtəlif rəqəmlər səsləndirilir. Bax, regionların inkişafına 100 milyard pul qoyulub, dollarla gedir söhbət. Bu illər ərzində neft fondundan 111 milyard manat pul transfer edilib dövlət büdcəsinə. Azərbaycan iqtisadiyyatı bərbad vəziyyətdədir, dünyada ikinci yerdəyik neftdən asılılıq dərəcəsinə görə.
Bizdən sonra gələn dövlətin neftdən asılılığı 70%-dir. Yəni yerinə biz 92-94%-ıq. Bizdən sonra gələn 70%-dir. Yəni ona görə iqtisadiyyatımız bu kökdədir ki, Azərbaycanda iqtisadi təşəbbüskarlıq yoxdur, maliyyə azadlığı yoxdur, iqtisadi azadlıqlar yoxdur. Azərbaycan cəmiyyətinin bu vəziyyətdə saxlanmasının səbəblərindən bəlkə də birincisi iqtisadi azadlıqların olmamasıdır. Və o adamın pullarının alınması, indi bilmirəm nə səbəbdən alınır, obyektləri əlindən alınır, deyə bilmərəm, görkür hakimiyyətin hansısa bir dəlili var. Amma bu dəlil şəxsi müstəvid olan dəlildir. Hakimiyyətə naxələflik nöqtəyi nəzərindən insanlar vurulur. Gördük ki, bu vaxta qədər bu illər ərzində vurulan adamlardan kim vuruldu? Əli İnsanov, Fərad Əliyev. Nəyə görə vuruldular? Hakimiyyət iddiasına düşmüşdülər. Bu Hacıyev, Cahangir Hacıyev. Nəyə görə vuruldu? Pul atmışdı. Devalvasiya vaxtı pul atmışdı hakimiyyətə. Burada hakimiyyətə düşmək olmaz. Bir də apşaka müdaxilə eləmək olmaz. Bu iki haldan başqa, nə bilirsən elə bu millətin qanını iç. O pullarla siyasi iddiaya düşmə, başın gücəllənməsin, bir də mənə atma. Bu olarsa, nə bilirsən bu xalqdan elə, bu iqtisadiyyatın başına nə oyun açırsan aç. Baxın, biz bu yandan 100 milyon dollar borc alırıq məşğulluq məqsədi ilə. Bu yandan bizim yenə də növbəti mərhələdə, növbəti üçün büdcəmizdə korrupsiya üçün şərait yaranıb 5-6 milyard pul dövlət sifarişləri üçün, investisiya yatırımı üçün nəzərdə tutulub. Onun yarısı yeyiləcək. Necə ki, Quba yolu yeyildi, necə ki, başqa sahələrdə yeyintilər küllü miqdardadır və Azərbaycan dövlətçiliyi bax bu cür yıpradılır. Mən hesab edirəm ki, əgər bu oğurluq yoluna yığılmış kapital bu cür mənimsənilirsə, mən hesab edirəm ki, o pul dövlətin nəfinə, dövlətin xeyrinə dəyişdirilməli idi, alınmalı idi həmin adamların əlindən. Yox, dövlətin xeyrinə sual olunur, həmin kapitala kim sahib çıxacaq? Kimin adına keçirilir Xəzər TV? Onun mülkləri, zavodları, fabrikləri, dövriyyə vəsaitləri bu vaxta qədər yığdıqları kimin hesabına keçiriləcək? Onun sualı cavab tapmaq lazım. Biz həmişə fokuslanırıq, filankəsin əmlakı alındı, filankəsin mülkü əlindən alındı, filankəsin banka əlindən alındı, nə bilim, zavodu əlindən alındı. Başa düşdü, kim alır bu zavodları? Kimə verilir? Kimə verilir? Kimi xeyrinə keçirilir? Bu suallara cavab vermək lazımdır. Əgər dövlətə edilirsə bu, çox yaxşı. Dövlətə edilmirsə, şəxsi vəsaitlərə, şəxsi məqsədlərə yönəldilirsə, bu çox pis. Yəni, ölkədə bu cür halların olmaması üçün mən indi müzakirə eləmək istəmirəm. Hazır Əli İnsan Həsənov da bu komandanın bir nümayəndəsidir. İllər uzunu bu hakimiyyətin bütün günahlarının məsuliyyətini daşıyan adamlardan biridir. Mən onu müdafiə eləmək niyyətində deyiləm. Sadəcə olaraq, ölkədə qeyri-sağlam siyasi münasibətlər, iqtisadi münasibətlər, ictimai münasibətlər sistemi mövcuddur. Sual vermək lazımdır. 10 il, 15 il işləmiş adam hardandır milyardlarla kapitalı bunun? Kimdən oğurlanıb bu milyardlarla kapital? Bizdən oğurlanıb. Bizdən oğurlanıb bu pullar. Mən də o pullara sahib olmalıydım. Mənim evladlarım da, mənim dostlarım da, mənim qonularım da, həmvətənlərim də, soydaşlarımız da. O pul millətin arasında bölünməlidir. Ayrı-ayrı komanda üzvləri arasında deyil. Həndi bu komanda üzvünü hansısa büdürüyür, artıq hərəkət edir, başı gicəllənir. Ha, tutub əlindən alırlar, düz eləyirlər əlindən alır. Amma əlindən alıb neyin illər məsələsinə cavab axtarmaq lazımdır. Çəkcə onun pulu üzərində fokuslaşmaq olmaz. Kim mənimsədi onu? Kimi? Xəzər TV-nin bundan sonra sahibi kim olacaq? Onu müəyyən eləmək lazımdır. Onun beynəlxalq mətbuat mərkəzi alınıb kimə veriləcək? O suala cavab tapmaq lazımdır. Bu suallara cavab tapmaq lazımdır. Auditoriya, cəmiyyət bunu düşünməlidir ki, o pulları kim mənimsəyir? Nə fərqi var biz vətəndaşlar üçün ki, dünən Əli Əsənov idi, səb olacaq Həsən Əsənovun. Nə dəxli var bu məsələnin? Bu ölkənin inkişafı tamam başqa üsuldan keçir, bundan keçmir. Bu yalnız hakimiyyətin möhkəmləndirilməsi üçün atılan addımlardır. Millət üçün edilə bilənlər ölkədə maliyyə amnistiyasıdır, ölkədəki vəsaitlərin rəsmiləşməsidir, azərbaycanlıların Forbes-a siyahıya daxil olmasıdır. Bu bizim üçün lazımdır, millət olaraq lazımdır. Mənim üçün fərqi yoxdur, pul kim oğrayıb. Qoy Azərbaycanda rəsmi milyarderlər olsun. Rəsmi milyarderlər məcbur olub Azərbaycanla əlaqələrini dərinləşdirəcəklər. Bunlar nə edirlər? Rəsmi pul olan adamları çıxardırlar ölkədən. Basıb çıxardırlar ki, sən burada sərbəst iqtisadi fəaliyyətlə məşğul olma. Burada ancaq monopoliya olmalıdır. Burada bizim nəzarətimiz altında olan adamlar olmalıdır. Burada azad adam ola bilməz. İqtisadi düşüncəsi azad olan adamın Azərbaycanda nə işi var? Burada ancaq kölələr olmalıdır. İstəyir milyarderi olsun, istəyir kasıbı olsun. Düşüncə budur, bunu dəyişmək lazımdır. Əlbəttə, milyarderlərdən danışdınız, amma eyni zamanda kiçik sahibkarlar da var ki, dünən Evrahumda baş verən yanğın nəticəsində onlar küllü miqdarda ziyana düşdü. İndi maraqlıdır ki, onların sığortası olmadığı halda
bu ziyanı kim qarşılayacaq? Amma gündəmin əsas belə deyim iddialarından biri bazarın qəsdən yandırılması və bu bazarın Kəmaləddin Heydərova məxsus olması xəbəri idi. Buradan belə bir sual çıxır ortalığa. Yəni digər bazarlar kimi bu bazarda hansısa oliqarxların maraqlarının toqquşmasının qurbanı mı oldu? Yox, burada komanda özləri bir qayda olaraq bir-birinin bazarına girmirlər. Mən deyən hallar ortaya çıxmayana qədər. Əgər bu, siz dediyimiz kimi, bu obyekt Kəmaləddin Heydərovunsa və dünəndən sosial şəbəkələrdə, mətbuatda bu obyektin süni sürətdə yandırılması və söndürülməsində passivlik, kadrlarda bunu təsdiq eləyir varsa, o fikir, o versiyada da mümkündür ki, bu obyekt yandırılıb və əgər yandırılıbsa, siyasi məqsədlərlə yandırıla bilər. Görkür, əgər bu obyektin sahibi deyilən Heydərovdursa, onda demək Heydərovun hansısa siyasi səhv var və yaxud siyasi iddiası var. Onsuz da onun haqqında bu şeylər danışılırdı cəmiyyətdə. Deməli, bu onun xəbərdarlıq aksiyasıdır. Xəbərdarlıq aksiyasıdır və yerinin göstərilməsidir. Bu da mümkündür. Əgər siz ardarda Əli Əhsənovla bağlı bu iddianı qaldırırsınızsa, indi Fərhad Əhmədovla bağlı bəzi məsələlər toxundu. Dünənki hadisə də kifayət qədər ciddi məsələdir. O nöqtəyə nəzərdən ciddi məsələdir ki, bir neçə gün əvvəl Prezident Əliyev bu Sumqayıt yolunu genişləndirilməsi ilə bağlı bəyanat verdi. Hətta mən dünən sosial şəbəkələrdə bu elementi də özündə ehtiva eləyən bəzi rəylərə rast gəldim, bəzi fikirlərə rast gəldim ki, bu həm xəbərdarlıq ola bilər, həm hansısa niyyət ola bilər, başqa sözlərdə danışılar ki, onun yerində başqa obyektlər tikiləcək, bu söhbətlər də var. Ancaq bu Azərbaycanda birinci hadisə deyil. Mən sizə deyim ki, bunun hansı səbəbin olmasından asılı olmayaraq, dünən baş vermiş hadisə Azərbaycanda çox ciddi, fundamental ictimai problemlərin olmasını ortaya çıxardı. İndi mən toxunacağım nə məsələdir. Azərbaycanda hər hansı bir məqsədlə obyektlərin yandırılmasının şahidi olmuşuq. Biz sahil metrosunun qarşısında bir kombinat vardı, toxuculuq kombinatı vardı, tikiş kombinatı vardı. Mən uşaqlıqdan o sahil metrosundan çıxan vaxtı orada işin getirdi, konvol kombinatı idi, nə idi? Tikiş işləri görülürdü. İndi onun yerində hündür bina tikilib, müxtəlif məmurlar da orada, kvadrat metr deyilə 5000, 6000 olub orada satış vaxtı. Hətta bir məmur var, orada deyilə 2 böyük mənzili var, görünə boyda vəsait xərcləyirlər. O sözüm onda yox, onsuz da bu adi halda Azərbaycan siyasi münasibətləri üçün, cəmiyyəti üçün. O kombinatın o vaxtı özəlləşdirmə zamanı işçiləri onun bir hissəsinin, kollektiv bir hissəsinin sahibi idi. Onlar çox ciddi şəkildə iddia qoymuşdular ortaya ki, o gələcəkdə o kombinatla iqtisadi perspektivlərini uzlaşdırsınlar, birləşdirsinlər və orada iş görsünlər. Belə bir şey köhnə Bakıda, Pradmaqda da Fərhad Əliyevin rəhbəri altında o haramçılığı edirdilər. İndi də burada mən yadımdadır ki, birdən-birə o kombinat yandı. O mübahisənin qızğın vaxtında yandı. Sonra o insanları pərən-pərən saldılar, hərəsini başına alladıb, bir az pul verib yola saldılar. Və bu ənənə uzun müddətdə davam edir. Yadınıza gəlir, D-klas yandı. Mən dünən tapşırığı verdim, bizim uşaqlar aparatda bu, mənə siyahı çıxardılar. Yaxın illərin, son 6-7 ilin siyasını verdilər mənə. Misal üçün, 13-cü ilin noyabrında Kərvan Ticarət Mərkəzində 600 mağaza yandı. 14-cü ildə yenə də həmin ticarət mərkəzində 200 mağaza yandı. Üzr istəyirəm, o 1-ci 2013-cü ildə Kərvanın yanması ilə bağlı həmin ildə çox maraqlı bir məqam çıxdı ortalığa ki, bu bazarın sahibinə həmin gün ad gün olduğu üçün hədiyyə eləmişdir. Hədiyyə eləmişdir. Bu, biz belə ölkədə yaşayırıq. 14-cü il Sədərək Ticarət Mərkəzində 500-dən artıq mağaza yandı. 14-cü ildə Binə Ticarət Mərkəzində 400 mağazanın yanmasının şahidi olduq. 14-cü ildə Şəkidə Böyük Bazar yandı. 14-cü ildə Moskva Ticarət Mərkəzi. 14-cü ildə Sahil Ticarət Mərkəzi. 15-ci ildə Sədərək Ticarət Mərkəzi və 400-dən artıq mağaza sıradan çıxdı. 19-cu ildə D-klas Ticarət Mərkəzi, dünənlər isə Evrohom Ticarət Mərkəzinin yanmasına şahidlik elədi. İndi bunlarda, bunların hər birinin yəqin ki, bir alt yapısı var. Bu, ola bilər Azərbaycanda yanğından mühafizə sisteminin zəif olmasıdır, ola bilər bizim yanğın söndürənlərin o önləyici tədbirləri zamanında almamasıdır, ola bilər hətta bu məsələlərdə o ehtimal olunan hansısa sifarişlərdir, siyasi məqsədlərdir, xəbərdarlıqlar yer alır. Bunlar hamısı mümkündür. Ancaq hər halda buna məsuliyyət daşıyan Fövqəladə Hallar Naziri idi və bu
problem özü illər uzunudur Azərbaycanda belə bir məsələni ortaya çıxarır ki, Azərbaycanda niyə ticarət mərkəzləri, mağazaları, işə orta sahibkarlar, kiçik sahibkarlar dövlətin mühafizəsinə alınmır? Yəni, sığorta sistemi yaradılmır Azərbaycanda. Mən dünən nə dərəcədə dəqiqdir bir məlumat aldım ki, Yerohumda sahibkarlardan birinin ürəyi partlayıb. Belə bir məlumat aldım. Sulutəpədə yaşayır o adam. 400 minə yaxın öz evini satıb, digər əmlaklarını satıb, gedib kapital qoyuluşu eləyib, tikinti materialları alıb gətirib, bir neçə gün imiş. İndi bilmirəm, bu şayədir mi, yoxsa həqiqətdir mi, deyə bilmərəm. Amma belə halların olması mümkündür. Hətta olmasa belə ölüm hadisələrinin. Axı, Azərbaycanda onsuz da insanlarımızın dolanışığı çətindir. Onsuz da Azərbaycanda insanlar öz taleyinin ixtiyarına buraxılıb. Azərbaycanda hakimiyyət, Azərbaycanda dövlət insanlara yardım etməyə əvəzinə, insanlara mane olmaqla məşğul olur. Bu maneçiliyin daxilində Azərbaycanlılar vəziyyətdən baş çıxarırlarsa, həqiqətən də bizim millət böyük millətdir. Bu qədər öz xalqına qarşı fəaliyyət göstərən ikinci bir hökumət tapa bilməz dünyada. Bu hökumətin vəzifəsi xalqa kömək eləmək yox. Bu millət yazıq deyir ki, sən mənə mane olma, mən onsuz da başımı dolandıracağam. Bu hökumət insanları yaşamağa qoymur. Bunların sanki vəzifəsi Allahla, ruzu verən instansiya ilə bəndə arasında bir vasitə olub, bir təbəqə yaradıb, maneə yaradıb, bu insanların dolanışını, ruzusunu kəsməkdir. Sual olunur, bu dəfə-dəfə bu silsilə hadisələr baş verir. Niyə Azərbaycanda normal sığorta sistemi yaradılmır? Niyə Azərbaycanda normal yanğından mühafizə sistemi formalaşdırılmır? Dünənləri... İndi o iş adamı kimsə bilmirəm, sahibkarın adını dedilər, AF mərkəzin güya ki, sahibidir. AF mərkəz də bilinir də kimə bağlı iş adamıdır. Onun görkəmindən bilinir ki, o qədər pulun sahibi ola bilməz. Onun imicindən görsənir ki, o qədər pulun sahibi o cür giyinməz, o cür qalstuk taxmaz. Misal üçün deyirəm də, indi şəkillərini gördüm onu. Formal bir adam da qoyublar, ortaya çıxardıblar. Amma bilinir təxminən ki, bu hara gedir bağlanır. Mən təxminən bilirəm kimə gedir bağlanır bu məsələ. Olsun. Niyə görə o ticarət mərkəzində bir yanğından söndürmə tədbiri kimi su hovuzu yaradılmayıb? Niyə görə Azərbaycanda bu günləri dünyanın elmi texnologiyası o qədər sürətlə inkişaf edir ki, yanğın söndürmə sahəsində yeniliklər var. Misal üçün, su tankları var. Heç insanın müdaxiləsinə ehtiyac yoxdur orada. Çox 20-ci mərtəbəyə qədər bunlar su şırnağını qaldıra bilir, balaca tanklardır. İnsan yaxınlaşmadan, özdə biz neft ölkəsiyik. Azərbaycan hər an müxtəlif təxribatlarla üzləşə bilər. Qaz ölkəsiyik biz. Buradakı Allah uzaq eləsin, bir hadisə baş verərsə, onun söndürülməsinə insanlar gücü çatmaz. Və yaxud da indi toplar var, xüsusi toplar fikirləşiblər. Partlayışla, onun daxilindəki o havadakı oksigeni yeməklə, karbon qazının miqdarını artırmaqla o maddə böyük bir ərazidə olan yanğını söndürə bilir. Dünən biz baxırıq, şlanqlar işləmir, maşınlar gələ bilmir, su tapa bilmirlər. Belə yanğın söndürmək işi olar. Ölkədə öz şəxsi heyətinə görə Fövqəladə Hallar Naziri üçüncü naziri idi öz genişliyinə görə. Hanı bunların imkanları? Hanı bunların bu qədər pul xərclənir? Böyük boşu, rənglənmiş maşınlar alıb gətirir. Rənglənmiş maşınlar işıq, su, yanğını söndürə bilmir. Azərbaycanda niyə orta sahibkarlıq sığortalanmır? Azərbaycanda niyə sığorta şirkətləri sərbəst fəaliyyət göstərə bilmirlər? Çox ciddi problemdir. Bu səbəblərdən biri Azərbaycanda mülkiyyətin sənədləşdirilməməsidir. Azərbaycanda yeni tikililər sənədləşdirilmir. Prezidentin sənəncamına görə, şifahi göstərişinə görə 20-ci ilə qədər Azərbaycanda bütün mal mülkün sənədləşməsi bitirməli idi. Başlamayıb proses. Nəyə görə edirlər? Çünki sənədləşdirmə olduqda rüşvət almaq çətin olur. Gedin bir nə sədərəyə mərkəzlərini, ticarət mərkəzlərini araşdırın. Heç bir insanın orada pulunu verməsinə baxmayaraq obyektin. Sənədi mövcud deyil. Vöyni yoxdur bu adamların. Vergilərdə yayınma var. Vöyni də yoxdur bu adamların. Belə ölkə olar. Yazılmamış qaydalarla, bunlar güya vergini şəffaflaşdırırlar. Sədərəkdə də, binədə də nəyə görə iş adamı sizdən asılı olmalıdır? Nəyə görə bu vöyni formalaşdırıb özü vergi verməməlidir? Bu yeni tikili binalarda insanlar zorla o sənədlərin olmamasına görə öz evlərində istədikləri provayderdən istifadə edə bilmirlər. İstədikləri... kabel televiziyasından istifadə edə bilmirlər. İşıq pulunu yeni tikililərin binasında sakinlərə binanın sahibi, binanın menecmentində məşğul olanlar 2 qəpik qoyub kilovatına satırlar cəmaata. Belə şey olar. İnsanlar öz evinə antena qoyub istədiyi kanala baxa bilmirlər.
Dərhal gəlirlər, işıqlarını söndürürlər. Belə hüquqsuzluq olar. Bizi hər yerdə mühtə hala salıb bu hakimiyyət. Və bu sığortanın olmaması da həmin sənədləşmənin olmamasındandır. Və bu hakimiyyətin fəlsəfəsinə irəli gəlir. Bizə deyirlər ki, cəmiyyəti dəyişirlər, islahat aparırlar. Hani islahat? Harda görür islahatı? İslahat birinin əlindən obyekti almaqdır. Olmazsa beləcə. Ölkədə islahat qanunvericiliyin və idarəçilik fəlsəfəsinin dəyişməsindən başlamalıdır. Həsəni götür, Hüseyni gətir. Nə bilim, kimi götür, Həmzəni gətir, qoy onun yerinə. Bu Həmzələr nə edəcəklər? Həmzələr heç nə edə bilməzlər Azərbaycanda. Bunlar Azərbaycanı köhnə qoca rüşvətxor, cavan rüşvətxordan əvəz edilir Azərbaycanda. Qoca yenə də heydən düşüb. Bunlar rüşvətxordan başqa hər də gəlib iş yerində əxlaqsızlıq da eləyirlər. Qocanın heyi yox idi onu eləmək, bunlar onu da eləyirlər. Bu dəyişikliyi deyir axı bu. Bu ölkəni bu cür dəyişmək mümkün deyil. Burada ölkədə normal sığorta sistemi formalaşdırılmalıdır. Ölkədə iş adamları dövlətin güvənini almalı. İndi birazdan çıxacaqlar, diklasdan tələb elədilər. 3 milyon pul verdilər cəmaata. 30 milyon. Orada da çağırdılar hamısını İqtisadiyyat Nazirliyinə. Hərəsinə xox gəldilər ki, götür bu qədər pul verir sənə. Get səsimi çıxartma, yoxsa evi yıxarıq sənə. İndi də yəqin ki, bu Eurovanla da bağlı belə olacaq. Nəyə görə verirlər bu pulu? Bu pulu ona görə verirlər ki, hakimiyyət anlayır ki, öz üzərinə düşən vəzifələri icra etmir. Hakimiyyət bunun fərqindədir. Öz öhdələrinə düşən vəzifəni icra eləmirlər, sonra da dövlət büdcəsində pul verirlər. Nəyə görə 30 milyonlara getməlidir? Nəyə görə Azərbaycanda uşaq pulu verilmir? Zəlzələdən tikintilərin dağılmasına, hər hansı bir yanğından baş verən hadisələrin kompensasiyasını dövlət niyə verməlidir? Sığorta şirkətləri olmalıdır ölkədə. Baxın, mən dünən araşdırmışam bu hadisə ortaya çıxandan sonra. Dövlət müəssisələrində işləyən insanlar, kabinet şəraitində işləyən insanlar, adın dedilər, dəqiq olması üçün mən istəyirəm bu siyahıdan oxuyayım. Təsadüfi hadisələrdən sığortalanma, sağlığın mühafizəsi ilə bağlı hər bir insan sığortalanır. Dövlət müəssisəsində işləyən dövlət qulluqçuları. Xüsusən mən bilirəm hansı sığorta şirkəti eləyir onu. Demək olar ki, kabinetdə oturub işləyən adamın həyatına heç bir təhlükə ola bilməz. Amma həmin adamlar sığortalanırlar hökumət tərəfdən və bu sığorta işləri konkret adamların cibinə gedir. Nəyə görə bu adamlar, otağında oturub işləyən adamlar bu sığortalanmalıdırlar. Bunların kabinetdə nə başlarına nə hadisə gələ bilər. Hər birindən müəssisə, naziri pul ayırır hər bir adamın işçinin sığortalanmasına və burada iş yerində baş verən hadisə ilə bağlı onların həyat təhlükəsizliyi təminat alınır. Kabinetdə təzə binada oturub işləyən adamın nə qorxusu ola bilər? Onun nə həyat təhlükəsi ola bilər? Yəni bu Azərbaycanda sığorta sistemi özü də pul yığılmağın bir formasıdır. Mən o şirkətin də adını biləm, kim məşğul olur o şirkətlə. Bu şirkət də bir mənalı deyirəm ki, hakimiyyətin ən yüksək qatına bağlanır. Oturmuşsan, naziridir, təzə tikilmiş binadır. 500 milyona bina tikilib sokar üçün. O sokarın təzə tikilmiş binasında kabinetdə oturan adama hansı təhlükə ola bilər? Nə kreslo başına çönüb aşacaq? Newtonun alma məsələsi olacaq. Nə olacaq? Newtonun alma məsələsi. Alma məsələsi, Bu adamların hamısı üçün dövlət büdcəsindən həmin nazirlərin büdcəsindən hər adam başına pul ayrılır o sığorta şirkətlərinə. Təmiz puldur ya. Yağı üstündə olan puldur. O pul heç yerə xərclənə bilməz. Milyonlarla puldan gedir söhbət. Milyardlarla manatdan gedir söhbət. Yəni Azərbaycanda normal sığorta sistemi yaratmaq əvəzinə bu vəziyyətə gətiriblər. İndi mən işlədiyimə görə bu Atabankda bu şeyləri incidirlər. Bu pul qoyan adamları incidirlər. 2 aya yaxındır orada qırğındır. İnsanların pulu qaytarılmır. Keçmiş sahiblərindən biri pulu çəkib orada. İndi adamlar gedirlər öz qoyduqları depozitləri götürməyə. Pul verilmir insanlara. Gözləyirlər ki, 30 mart ayına gəlsin proseslər, dövlət sığortası müddəti bitsin. Daha doğrusu, bankın sığorta müddəti bitsin. Dövlət sığortası ilə nə qədər pul qoyursan qoy, 30 mindən artıq pul verməyəcəklər sənə. Bir bağlanın mətbuat nümayəndəsi, o Atabankla görün orada vəziyyət nədən ibarətdir. Bu indi mənim eşitdiyim məlumatdır. Bu dəqiqə orada o sığortaçılar, həmin o depozit qoyanlar, bu banka depozit qoyanlar indiyəcə nəziyyət çəkirlər orada. 2 ay yaxın bu proses davam edir. İndi bu Evrahumun işçiləri bir halda, Diklasın işçiləri bir halda, Atabank, Azərbaycan bu vəziyyətdədir. Yəni bu vəziyyəti dəyişməyin yolu Azərbaycanda idarəçilik fəlsəfəsini dəyişməlidir. Sovetski sakinlərinin oradan haqqını yeyir,
Polisə yığ onların qabağına, Evrohomun işçilərin qabağına polisin obisi dəstəsini qoy, nə başqa yerdə başqa adamlarla polis vasitəsilə insanın ağzını bağla. Ha vaxta qədər bağlayacaqlar bu? Bu bağlanan, qapanan bu Azərbaycan bir gün partlayacaq, bu belə ola bilməz. Ölkədə vəziyyətin dəyişməsi üçün insanlarımızın haqqı, hüququ tanınmalıdır. Niyə bu binalara cəmaata sənəd vermirlər? Gedirsən yeni tikili binadan sahibindən ev almağa, bu binanı tikən adam girir ortaya ki, onun sənədi zadı yoxdur, mənə sən 2500-3000 pul ver, mən o müqaviləri sənin adı bağlayayım. Sənə niyə mən verməliyəm 3000? Niyə verməliyəm sən o pulu mən? Yəni bu proseslər hamısı Azərbaycanda rüşvət mənbəyidir. Gəlin yeni tikililərə baxın, bu Evrohomda bağlı yanğınla bağlı məsələlərdir. Görün birinin həyətində. Su hovuzu var, təhlükəsizlik hovuzu, yanğın hovuzu. Görün bir yerdə dayaqları var, bu yanğın söndürənlər üçün istifadə eləmək kran dayaqları var, su dayaqları var. Yoxdur. Bəs onda sual olunur. Bir halda ki, Fövqəladə Hallar Naziri o binanın istifadəyə verilməsi üçün tək onlar yox. İcra hakimiyyəti, nə bilim, tikinti agentliyi, başqa qurumlar bu binanın istifadəyə verilməsinə qərar verirlər, icazə verirlər, rəy verirlər. Yaxşı, bu uyğun olmayan, istismar üçün uyğun olmayan bu binalara rəy verilən zaman nəyin müqabilində bu adamlara binanı gəlməyə, yaşamağa icazə verilir? Nə əsasında? Rüşvətdir də bu. Dolayısıyla bu birbaşa sübutumuz da olmasa, aydın məsələ ki, bunların başına at təpməyib ki, yanından təhlükəli bir nə insanlara yaşamağa imkan versinlər. Təhlükəsizliyi təmin olmamış binada insanların yaşamağına, ömür sürmələrinə imkan versinlər. Sənədləşməmiş binada yaşamağa insanlara imkan versinlər. Daşı bir daşın üstünə qoya bilməsinə, başının üstünü qartal kimi alırlar bunlar ki, pulumuzu ver. İstənilən qurum olur olsun, istəyir bələdiyyəsi olsun, istəyir icra hakimiyyəti olsun, hamısı qara quzğundurlar. Tökülürlər insanların başının üstünə. Bu boyda da bina tikili bir istifadə içində bir nəfərin sənədi yoxdur. Niyə sənədi olmam? Mən ev alıram, mən evin mülkiyyətin sahibiyəm. Niyə mən hüquqsuz vəziyyətdə öz pulla verdiyim, pulla tikdirdiyim evdə yaşamaq hüququna malik olmamalıyam? Nəyə görə hər hansısa bir adamı gəlib quldur münasibətlərinə girib provayderlərlə, kabel televiziyaları ilə mənim istəmədiyim kanallara mənə baxmağa məcbur eləsinlər? Nəyə görə mən pulumu da verib hüquqsuz şəraitdə yaşamalıyam? Hardan törür bu fəsadların hamısının bir səbəbi var. İş adamlarında, mülkiyyət sahiblərində, başqa kateqoriyadan olan insanlarımızın da bu vəziyyətdə olmasının səbəbi, Fərad Əhmədovların da bizə məsləhət verməsinin səbəbi insanlarımızın siyasi haqları uğrunda mübarizə aparmamasıdır. Biz bu prosesə başlamalıyıq. Biz Azərbaycan müxalifətinə dəstək verməliyik ki, necə ki bu müxalifət öz televiziya çıxışları ilə, müqaviməti ilə, yaradıcılığı ilə, fəaliyyəti ilə, işləri ilə bu hakimiyyəti məcbur elədi ki, bir ildə iki dəfə minimum əmək haqqı qaldırıldı, parlamenti buraxmağa məcbur elədi bunları, başqa proseslər oldu bu işlərin içərisində. Bu hakimiyyət o vaxt geri gedəcək ki, o vaxt bu xalqın haqqını tanıyacaq ki, bu xalq öz haqqını tələb eləməyə başlayacaq. Onda nə qırağdan müəllimlərimiz olacaq, nə də bu hakimiyyət bizə belə yuxarıdan aşağı baxacaq. Xalq təşkilatlanmalıdır, bunun alternativi yoxdur. Təşkilatlanmanın yolu partiyalara gəlməkdir, partiyalara üzv olmaqdır, qanun çərçivəsində mübarizə aparmaqdır, sosial şəbəkələrdə fəal olmaqdır, açıq təbliğat aparmaqdır bu hakimiyyətə qarşı, bu olunan, bu oğurluqlara qarşı, bu əyriliklərə qarşı, bu qanunsuzluqlara qarşı. Ancaq bu halda Azərbaycan xalqı vəziyyətdən qurtula bilər. Qarabağın da azadlığı burdan keçir. İnsanlarımızın fəallığından keçir. Qarabağın işğalı olmasın səbəbi, bax bu fəsadlardır. Çünki Azərbaycanda azad insan yoxdur. Bu hökumət imkan vermir azad insan olsun. İstəyir iqtisadi baxımdan, istəyir əqli baxımdan, istəyir informativ baxımdan, istəyir adi insanlıq baxımından azad olmağa insanlara imkan vermir. Ona görə də biz bu azadlığımızı Allah Taala'dan bizə verilən insan azadlığını, Quranda yazılan faili muxtarlığı əldə etməliyik. Başqa variantımız yoxdur. Biz o vaxt faili muxtar olacağıq ki, istəyir müsəlman kimi, istəyir azərbaycanlı kimi, istəyir etnik mənsubiyyətin sahibi kimi. Bu azadlığın əldə olunmasının yolu mübarizədən keçir. Siyasi mübarizədən, davadan, söyüşdən, təhqirdən deyil. Biz onu Azərbaycanlılar bu mübarizə dəvət edirik. Evrohomun o mülkiyyət itirən, Diklasın mülkiyyət itirən, şəxsi binalarda, özə yeni tikililərdə ev almış adamları biz siyasi partiyalara dəvət edirik. Mən öz partiyamıza dəvət edirəm. Gəlin nə vaxta qədər ki bu hakimiyyət qarşısında güc görməyib, bu hakimiyyət Azərbaycan xalqının iradəsini duymur, hiss eləmir, vəziyyət bu cür olacaq, heç nə dəyişməyəcək. Bu mübarizəyə dəvət edirəm insanlarımızı. Təşəkkür edirəm Əlbəttə. Sağ olun. Bu qədər əziz tamaşaçılar, bugün Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevlə ölkə gündəmini müzakirə etdik. Sağ olun, salamat qalın.